cennete dönsen, yastan çıkmaz qarava. Şuşanın yolu sen. Ne güzel, sana bir mektup yazdım. Yarı dert, yarı derman. Sen soldun şuşam, səbir etdin, gözlədin, dözdün. Canım sənə fəda, Qarabağım. Şuşa qalasında üç tonqal yandır. Qarabağ Azərbaycandır. Can Azərbaycan dedi. Bizə də can deyirik. Cənnət məkən Qarabağ. Hər oğlan övladı, mən canımda can Qarabağ. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Süm, dağım, Qarabağ. Cənnət bağım, Qarabağ. Biz otlar, övladıyıq. İlk ocağım Qarabağ. Qarabağ bir cahan. Qarabağ can da candır. Qarabağın anası Böyük Azərbaycandır.